Hazırda Laçın sərhəd buraxılış məntəqəsindən Xankəndi görüş istiqamətində erməni əsilli şəxslərin sərbəst keçidi təmin olunur. Xankəndini tərk edən erməni əsilli şəxslər məntəqədən öz şəxsi maşınları ilə Ermənistan istiqamətində sərbəst şəkildə keçid edirlər. Həmin şəxslərin sənədləri yoxlanılıb və sərbəst hərəkətləri təmin olunur. Какие-то трудности создаются, какие-то... Нет. Нет. Добровольно уезжаете? Да. Почему? Ну, вообще, я из... у меня есть гражданство России, я приехала сюда на кладбище мужа. Ну, уезжаю. А скажите, пожалуйста, на всем пути следования создавались ли какие-либо препятствия для того, чтобы вы проходили через... Нет. Пограничный пункт? Нет. Ожидали вы, что так будет? Нет, нет. Так будет? Да. Дождаюсь, чтобы спокойно проедем.